Dövlət büdcəsinə dəyişikliklər təklif olunur. 2 milyar 986 milyon manat əlavə vəsaitin büdcəyə daxil olması nəzərdə tutulur. Buna əsas verən amillər sırasında dünya bazarında neftin qiymətinin yüksəlməsi, eləcə də qeyri-neft sektorundan daxil olmaların artması qeyd edilir. Ölkə iqtisadiyyatında müsbət dinamika nümayiş olunur. Milli Məclisin İqtisadi Siyasət Sənaye və Sahibkarlığı, həmçinin Əmək və Sosial Müdafiə Komitələrinin birgə iclasında bu barədə məlumat verilib. Əlavə büdcə daxil olmalarının 2 milyard 986 milyon manat olması səbəbi ondan ibarətdir ki, ilin ötən 5 ayı ərzində qəbul olunan bir sıra normativ hüquqi aktlardan irəli gələn məsələlərin maliyyə təminatı üçün məhz bu qədər vəsaitə ehtiyac olduğu müəyyənləşib. Büdcəyə əlavə ediləcək vəsaitin əsas hissəsi Qarabağın bərpası və infrastruktur layihələrinin icrası, sosial təminat, ərzaq təhlükəsizliyi və sahibkarlığın inkişafı ilə bağlı tədbirlərin dəstəklənməsinə yönəldiləcək. İşğaldan azad olunmuş ərazilərdə yol nəqliyyat infrastrukturunun yaradılması ilə bağlı layihələrinin, həmçinin ölkəmizin digər regionlarında nəqliyyat kommunikasiya infrastrukturlarının təkmilləşdirilməsi üzrə layihələrin maliyyələşdirilməsi 1 milyar 447 milyon manat, vətən müharibəsi zamanı ölkənin bəzi rayon və şəhərlərində zərər çəkmiş yaşayış və qeyri-yaşayış sahələrinin bərpası və yenidən qurulması və digər yaşayış məntəqələri üzrə tədbirlərin maliyyələşdirilməsi 34 milyon manat, müdafiə qabiliyyəti və hərbi qüdrətin daha da artırılması, milli təhlükəsizlik sahəsində tədbirlərin maliyyələşdirilməsi 588 milyon manat, sosial müdafiə sahəsində, o cümlədən cari il ərzində götürülən sosial öhdəliklərin, əmək pensiyaları üzrə maddi yardımın, əmək haqqı və sosial müavinətlər üzrə ödənişlərin maliyyələşdirilməsi 519 milyon manat, ərzaq təhlükəsizliyi üzrə tədbirlərin təmin edilməsi 193 milyon manat, sahibkarlığın inkişafı ilə bağlı tədbirlərin dəstəklənməsi 163 milyon manat, bir sıra zəruri kommunal və kommunikasiya xərclərinin təmin edilməsi 42 milyon manat. Yenidən baxılmayla 2022-ci ilin dövlət büdcəsinin xərcləri 32 milyard 304 milyon manat məbləğində nəzərdə tutulur ki, bu da təsdiq olunmuş göstərəcəyə nisbətən 2 milyard 425 milyon manat və yaxud 8,1%, 2021-ci ilin faktiki icra göstəricilərlə müqayisədə isə 4 milyard 881 milyon manat və yaxud 17,8% çoxdur.